Gəlin sizinlə PowerShell-da yüzələri yaradaq, silək, onların barəsində məlumat alaq və onları redaktə eləyək. Bunun üçün biz sadəcə PowerShell-a daxil oluruq. Bax bura. PowerShell scripting environment-ə daxil oluruq. Şrift görsə çox kiçikdir deyə biz böyüdə bilərik. Tools-a daxil oluruq, options-a. Burada foreground-a daxil olub font size, fontun ölçüsü misal üçün mən 14-ə qoyuram. Biraz böyüdürəm ki daha böyük olsun, daha rahat olsun. Okey, indi bizdə baxa görə userlara aid, Active Directory userlara aid hansı komandalar var. Məsələn, bu komandanı yoruq. Get command dırnaq arası, deməli, ulduz da bura bir dənə qoyuruq. Yazırıq AD user enter. Və biz baxırıq. AD user Active Directory user deməkdir. Active Directory userlara aid bizdə hansı komandalar var? Həmən bu PowerShell-da. 4 dənə komandadır. Birincisi get AD user, yəni user barəsində məlumat almaq, yeni user-ı yaratmaq, user-ı silmək və user-ı redaktə eləmək. Okey, 4 dənə komandadır. Misal üçün, get user, mən hansı user barəsində məlumat almaq istəyirəmsə, mən nə edirəm? Sağ tərəfdə burada yaza bilərəm. Bax, baxın, get user, AD user. Daxil olaram bura, details, burada identity. Identity daxil olub yazıram user'ın adını, tam adını yazmalıyam. Elçin misal üçün Nöqtə Camalov. Aşağıda eləyirəm insert komandanı görmək üçün və yaxud birbaşa da run eləyə bilərəm mən aşağıda. Sonra ya enter vururam ya aşağıda run düyməsi vururam. Və həmin user barəsində məlumat alaram. Adı Elçin Camalov, hansı organizational unitdə yerləşir və hansı domendə yerləşir. Buna deyirlər distinguished name. Enabled vəziyyətindədir, true. Ad, soyad, ondan sonra security ID-yi mən sizə demişdim security ID-lər barəsində. Relative ID, yəni relative ID bu security ID-nin bir hissəsidir. Görürsünüz, bu şəkildə security ID. Hər obyektə, hər yeni yaradılan obyektə, yəni qrupa, user-a və kompüterə ID verilir, SID verilir. Və tam user principal name, tam domain adı da user'ın burada qeyd olunur. Okey, məlumatı biz aldıq. İndi misal üçün yeni user yaratmaq istəyirik. Nə edirik? Burada yuxarıda get əvəzinə yazırıq new, seçirik new-nu, ad verir. Misal üçün ad verir bu user'a Ceyhun. User'ın adı olsun Ceyhun. Şifrə də verə bilərik burada istəyirik, sonra da verə bilərik şifrəni. Mən sizə yəni bəzi şeylər göstərmək istəyirəm. Ceyhun da misal üçün və şəhər olsun Bakı. Başqa şey doldurmuram. Bu da çoxlu məlumatlar var gördüyünüz kimi. Buna mən doldurmam hələ ki, əl deymirəm. Bax buna görürsünüz, get user identity. Bir şey dediyim sizə, bu komanda görürsünüz, aktiv qaldı. Bunu gələ biz silək. Bura boş olmalıdır. Ondan sonra bura eləyirik insert. New AD user, adı Ceyhun, şəhərdə Bakı. Eləyirəm run. Okey. Gəlin, indi yoxlayaq da. Gəlin, bura girək, Active Directory, Users and Computers. Refresh eləyək və biz burada görürük. Ceyhun adlı user burada yaradıldı. Default olaraq bu user sönülüdür. Nəyə görə sönülüdür? Birincisi, ona görə ki, şifrəsi də yoxdur bu userın da. Ona görə biz ona şifrə qoymaq lazımdır. Görürsünüz, baxın, burada biz nə edə bilərik? Moon Properties-ində Account. Unlock account-u seçəcək və buna şifrə verəcək bu user-a. Şifrəni də necə verəcək? Sağ düymə, reset password, burada unlock account-u seçib, buna bir şifrə verəcək. Bu şəkildə. Bu user hazırdır. Bizdə sadəcə disable vəziyyətdədir, sönülü vəziyyətdədir. Yaxşı, bu belə. Sonra, baxın, bunu biz yenə yığışdırırıq. Sonra burada yazırıq, nə idi orada komanda? Remove idi, düzdür. Remove. Remove AD user. Yazırıq user'ın adın. Ceyhun misal üçün. Bu user'ı biz silmək istəyirik. Yazdım. Ondan sonra eləyirəm insert. Remove AD user identity Ceyhun. Run. Yes to all. Və bu user buradan silindi. Ceyhun buradadır. İndi refresh eləyəcək. Ceyhun yoxa çıxacaq. Okey. Bu belə. Bu komanda. Ondan sonra bir dənə də komanda var, set. Düzdür, burada yazırıq. Set. Set. Identity, misal üçün. Yazıram, Elçin nöqtə Camalov. Yazdım, Elçin nöqtə Camalov. Və burada mən nəyisə dəyişə bilərəm də. Okey, burada nə istəyirəm, dəyişə bilərəm.
company misal üçün IT birlik misal üçün də eləyirəm insert eləyirəm run bunu da buradan yığışdırıram sonra gəlin girəyim bura baxaq görək də Elçin Camalov arda da Elçin Camalov Elçin Camalov yəni bunu biz refresh eləyək Elçin Camalov address account profile var burada, telefon var, organization var, company, IT birlik gördüyünüz gibi. Yani bu şekilde, hemen bu script bize bu imkan yaradır ki biz avtomatlaştırılmış bir script yaradaq. Avtomatlaşdırılmış skripti biz istifadə edərək çoxlu sayda, mesela 100 dənə user var. Biz əvvəlcədən script hazırlayıb o 100 dənə userları yarada bilərik, silə bilərik, redaktə edə bilərik və s. Və salam dostlar, təşəkkür edirəm sizə. Sağ olun.